Satılda xırdabuynuzlu heyvanlar arasında vaksinasiya işləri aparılır. Profilaktik tədbirlərlə yanaşı fermerlər arasında maarifləndirmə işləri də görülür. Satlı rayonunun Seyidlər kənd sakini Suvarağ Əhmədov deyir ki, təsərrüfatındakı iri və xırdabuynuzlu heyvanlarda hələ ki ciddi bir xəstəliyə rast gəlinmir. Hər iki aydan bir, ayda bir dəfə gəlib heyvanları vaksinasiya eləyirlər deyir. Yəni çiçəyə qarşı, ondan qızdırmaya qarşı, dabağa qarşı xeyla iş gördülər. İndi bu ildə təzədən indi yenə gəliblər, hər elə bil həftə, iki həftədən bir, üç həftədən bir gəlib dezinfeksiya işlərini görürlər. Hələli Allah şükür ki, yaxşıdır vəziyyət. Satlı rayon baytarlıq idarəsinin rəisi Zeynal Məmmədovun sözlərinə görə, hazırda xırdabuynuzlu heyvanlar arasında çiçək xəstəliyinə qarşı vaksinasiya işləri davam etdirilir. Rayonda saxlanılan 110 min baş xırdabuynuzlunun 70%-i peyvəndlənib. Vaksinasiya işləri dövlət tərəfindən verilən və üzərinə satıla bilmə sözləri yazılan biopreparatlarla aparılır. Eyni zamanda fermerlər maariflendirilir. Vətəndaşlar arasında maariflənmə işi belə bu yönümdə aparılır ki, bu cür üzərində satıla bilməz yazılan hər hansı bir dərman məddəsi və yaxud da peyvənd özəl baytarlıq aptekində satışı qadağandır, onu pulla almaq olmaz və almayın. İdarə rəisinin sözlərinə görə üzərində satıla bilməz sözləri yazılan biopreparatların hansı aptekdə satışı aşkarlanarsa dərhal lazımi tədbir görüləcək. İdarədən o da bildirilir ki, hazırda satılıda heyvanlar arasında yoluxucu və təhlükəli xəstəliklər qeydə alınmayıb. Epizodik vəziyyət stabildir. Elmir Həsənov, Mirələkbər Hüseynov, Satlı.